Xəbər verdiyimiz kimi, aparıcı aktyor Elcan Rəsulov xəstəxanaya yerləşdirilib. O, ödündən əməliyyat olunub. Bu barədə məlumatı Axşamazı açıqlamasında jurnalist Şahin Cavadsoy verib. İki gün əvvəl əməliyyat olunan aktyor artıq palataya yerləşdirilib, vəziyyəti yaxşıdır. Qeyd edək ki, aktyor bir müddət əvvəl ayağında ağrılar olduğunu, yeriməkdə çətinlik çəkdiyini açıqlamışdı. Balakən rayonunda 3 nəfərin xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. Hadisə Yevlax-Zaqatala-Gürcüstan sərhəd magistral yolunun rayonun Katex kəndi ərazisindən keçən hissəsində qeyd alınıb. Belə ki, yük və minik avtomobillərinin toqquşması nəticəsində 3 nəfər xəsarət alıb. Yaralılar Balakən rayon mərkəzi xəstəxanasına aparılıb. Hazırda onların müayinəsi aparılır, şəxsiyyətləri dəqiqləşdirilir.